Salam, əz məktəb dostlar və mən izləyən valideynlər. Bugün Seyfunkidən etibarən tapşırıqlar izah edəcəm. Başlamadan əvvəl qeyd edeyim ki, WhatsApp qrupum və Instagram hesabımı linkini video aşağısında yerləşdirmişəm. Biz uşaqlar artıq operetta ilə müəyyən qədər tanış olduq. İndi isə mən sizə Şərqin ən məşhur operettası mətnini oxuyacağım. Bu mətni məzmun və ideya baxımından Şərqdə ilk opera mətni ilə müqayisə edəcəksiniz. Həmçinin bu tapşırıq bizə işlətdəndə də lazım olacaq. Deməli, Aşıq Malalan Üzeyir Hacıbəylinin 3-cü və son operettasıdır. Bu operettanı yazarkən o Rusiyada yaşayırdı. Daha bəstəkar yazırdı. Durmadan çalışmaqda məqsədim odur ki, Azərbaycan teatr elə bir səviyyəyə çatsın ki, onu hər bir şəhərdə göstərmək mümkün olsun. Mən Bakıda olarkən öz əsərlərimin qədrini bilməmişəm. Ancaq burada anladım ki, mənim əsərlərim gələcəkdə nəsə biliş görəcək. Operetta 1913-cü ildə Zeynəbdin Tağıyevin teatrında tamaşaya qoyuldu. Hadisələr Şuşada baş verir. Əsas obrazları Əsgər bəy Hüseynqul Sarabski, Gülşöhrəni isə Əhməd Ağdamski oynayırdı. Görürsün, uşaqlar yenə də qadınlar səhnələrə çıxa bilmirdi. Tamaşa çox uğurla başa çatdı, sonradan dəfələrlə nümayiş etdirildi. Aşıq Malalan dünyanın 80 dilinə tərcümə olunub, 76 ölkənin 187 səhnəsində tamaşaya qoyulub. 1913-cü ildə qələmə alınan bu əsər bir əsrdən çox keçməsinə baxmayaraq Şərqin ən məşhur operettası kimi tanınır. Uşaqlar, siz artıq düşünəm qeydlər götürməyi də bilirsiniz ki, lazım olan məlumatları vərəqə qeyd etmək, dəftərə qeyd etmək, çünki sonradan dinlədiyiniz mətni yada salmaq üçün çətinlik çəkməyəsiniz. Uşaqlar, indi gəlin müqayisə edək. Mətnlər mövzu və ideyaya görə oxşardır. Yəni, hər iki mətndə Şərqdə ilk yaranan incəsənət növündən bəhs olunur, yəni operettadan. Mətnlərdə hər bir ilkin həyata keçirilməsinin çətinliyi diqqətə çatdırılır. Bəli, yəni orada da, digər mətnimizdə də çətinliklərdən danışılır ki, məsəl üçün, qadın aktyorlar yox idi, burada da həmsinin qadın aktyorlar yox idi, onların əvəzinə qadın rollarını kişilər canlandırırdı. Daha sonra uşaqlar, mətindən belə bir ideya çıxır ki, zəhmət çəkən, əziyyətə qatlaşan insan mütləq uğur əldə edir. Təsadüf deyil ki, hər iki əsər dahi bəstəkara dünya şöhrəti qazandırıb. Deməli, o çətinlik çəksə də yenə də uğur qazanır. Müqayisəsinə. Şərqdə ilk opera mətninin son cümləsini oxuyun. Sualları cavablandırın. Bugün də ölməz. Bugün də Üzeyir bəyin bu ölməz əsəri ürəkləri fəth edir. Cümlədə altından xətt çəkilmiş söz hansı mənada işlənmişdir? Uşaqlar, sizcə əsər ölə bilər? Əlbəttə ki, ölə bilməz. Yəni, bu məcazi mənada deyilib. Yəni, həqiqi mənada deyil burada. Yəni, ölməz sözünün mənası xalqın xatirəsindən silinməyən, unudulmayan deməkdir. Bu cümlədə altından xətt çəkilmiş söz hansı mənada işlətmişdir. Artıq bunu bildik. Ölməz sözü sizcə həmişə yaşayan, sağ qalan, heç vaxt ölməyən, xalqın xatirəsindən silinməyən, unudulmayan. Əlbəttə ki, burada B daha uyğundur, biraz əvvələ dediyim kimi. Yəni, ölməz əsər o deməkdir ki, insanların yadından çıxmır, həmişə xatırlanır. Çünki uşaqlar, ölmək canlıya məxsus bir xüsusiyyətdir, yəni canlılara ölə bilər ancaq. Əsər cansız olduğu üçün o necə ölə bilər? Ona görə də biz deyirik ki, bu söz burada məcazi mənada işlədilib. Məcaz fikrin təsirli ifadə vasitəsi. Hər hansı varlığın əlamətini daha qabarıq ifadə etmək üçün çox zaman məcazi mənalı sözdən istifadə edir. Məsələn, uzaqdan məğrur paldağacı görünürdü. Feillər də məcazi mənada işlənə bilir. Vaxt tez uçurdu. Vaxt uça bilərmi? Əlbəttə ki, xeyr. Uçmaq təyyarəyə məxsusdur, quşlara məxsusdur.
Amma burada da məğrur palıdır. Məğrurluq insana məxsus bir xüsusiyyətdir, yəni keyfiyyətdir. Amma burada palıdır aid edilib. Deməli, buradakı sözlər məğrur olmaq insana, uçmaq isə quşa aid xüsusiyyətlərdir. Daha çox bədii mətnlərdə biz bilirik ki, mətnlər iki cür olur. İnformativ mətnlər və bədii mətnlər. Məcazlara ən çox, deməli, bədii mətnlərdə rast gəlinir və bu cür sözlər də məcaz adlanır. Şeirlərdəki hansı əlamət bildirən sözlər məcazi mənada işlənib? Deməli, qəmli payız ötüşdü. Payız qəmli ola bilərmi? Yəni, qəmlənmək, kədərlənmək insana məxsusdur. Qəzəbli qış yetişdi. Qış necə qəzəbli olar? Qəzəbli olmaq insana məxsus bir xüsusiyyətdir. Deməli, qəzəbli qış, qəzəbli sözü burada məcazi mənadadır. Üşüdü dağ, meşə çöl. Deməli, biz burada əlamət bildirən sözləri seçdiyimiz üçün üşüdü sözünü götürə bilmirik. Bax, necə qəmli, necə qəzəbli. Burada üşüdü dağ çöl. Yəni, üşümək insana məxsusdur. Ona görə də biz üşüdü sözünü götürə bilmirik. Üşünün sözü feildir. Ona görə də biz üşüdü sözünü burada götürə bilmirik. Əslində qalsa üşüdü sözü də burada məcazi mənadadır. Amma bizdən əlamət bildirən sözləri istədiyi üçün, yəni sifətləri istədiyi üçün biz üşüdü sözünü götürə bilmirik. İstəyirsinizsə, məsəl üçün, yaza bilərsiniz ki, qəmli sifətdir, amma məcazidir. Qəzəbli sifətdir, amma məcazidir. Dağ üşüyə bilməz. Gələndə nazlı bahar. Baxın, bahar necə nazlı ola bilər? Ona görə məcazi mənalı. Necə bahar, nazlı bahar? Canlanır lal qayalar. Burada canlanır lal qayalar. Yəni, lal və ya canlamaq, yəni canlılara məxsus bir şeydir də. Amma qaya necə canlana bilər? Ona görə də bu da məcazi sadəcə olaraq burada hərəkət bildirir. Şən çöllər çiçək açır. Çöllər necə şən ola bilər? Məcazidir, necə çöllər şən çöllər? Dağ, dərə, ətir saçır. Deməli, aha, burada mən lal sözünü hiç işarələmədim dedim, amma işarələmədim. Deməli, altına xətt çəkdiyim sözlər əlamət bildirən məcazlardır. Cümlələrdəki nöqtələrin yerini elə fel seçin ki, məcazi mənada işlənsin. Yarpaqlar saralır yoxsa pıçıldaşır? Əlbəttə ki, pıçıldaşır yazacaqsınız. Yaz gələndə təbiət oyanır. Təbiət oyana bilərmi? Əlbəttə ki, bu məcazi mənalıdır. Maşının mühərriki nərildəyir. Nərildəyir, əlbəttə ki, aylara məxsus bir xüsusiyyətdir. Və ya da heyvanlara məxsus bir xüsusiyyətdir. Maşın gurulduya bilər. Guruldasa, həqiqi mənada olacaq. Amma məcazi mənanı axtarırsa, nərildəyir olacaq. Nahaq söz insanı əsəbləşdirir. Bəli, bu həqiqi mənalıdır. Amma yandırır. Nahaq söz adamı yandırır. Burada isə məcazi mənalıdır. Yəni, insan necə bir nahaq sözdən yana bilər durduğu yerdə? Yəni, o da əsəbləşmək mənasındadır. Sadəcə olaraq məcazi mənada yandırır deyirik. Daha sonra, göy üzündə buludlar toqquşur. Əlbəttə ki, burada toqquşur sözü olacaq. Onu narahat edən şübhələr dağıldı. Yəni, biz bilirik ki, dağılma, yəni, şübhə necə dağıla bilər? Yəni, burada dağılmaq sözü məcazi mənada işlənib. Şübhələr ondula bilər. Bu, həqiqi məna olardı. Amma dağılma məcazi mənalıdır. Lüğətin köməyi ilə cümlədə altından xətt çəkilmiş sözləri izah edin. Şeyinqulu həvəslə bu təklifə qoşuldu. Uşaqlar, deyir ki, aşağıdakı xüsusiyyətlərin hansı sözə aid olduğunu müəyyən edin. Həvəslə təklifə qoşuldu. Mücərrəd isimdir, təkdədir, quruluşca sadədir, yönlük haldadır. Aha, deməli, bu fikir, bu xüsusiyyətlər təklif sözünə aiddir.
Qarşına yazırsınız təklifə. Tək lifə. İndi mən yazmıram axıra kim sözünüz burada təklif yazarsınız. Baxın, təklif sözü mücərrəd isimdir. Yəni görmürük, toxuna bilmirik, şəklini çəkə bilmirik. Təkdədir. Larlər qəbul etməyib ki, təkdədir. Quruluş da sadədir. Bəli, sözün kökü təklifdir. Ə isə yönlük alın şəkilcisidir. Bilirik ki, yönlük alın şəkilcisidir, sadə şəkilcidir. Ona görə deyirik, quruluş da sadədir. Və hal olaraq yönlük haldadır. Fiildir. Keçmiş zamandadır. Üçüncü şəxsin təkindədir. Bəli, qoşuldu nə etdi? Qoşuldu, bəli, dudu, keçmiş zamandadır. Üçüncü şəxsin təkinə aiddir. Baxın, o qoşuldu. Deməli, üçüncü şəxsin təkinə aiddir. Zərfdir. Bura uşaqlar yazırsınız qoşuldu sözünü. Zərfdir. Həvəslə sözü. Həvəslə, necə, nə tərzdə qoşuldu həvəslə. Hərəkətin tərzini bildirir. Quruluşca düzəltmədir. Bəli, həvəslə, həvəslə şəkilcisi artırmaqla düzəltmə söz yaratmış. Yeni bir söz. Uşaqlar, sözün leksik və qramatik mənası nədir? Sözün lüğətlərdə verilən izahı onun leksik mənasıdır. Bununla yanaşı sözlərin qramatik mənası da olur. Gəlin baxaq uşaqlar, vətən sözünün leksik mənası nədir? İnsanın doğulub boya başa çatdığı yer, məkan bu olur onun leksik mənası. Əgər biz bir sözün mənasını açıqlaya biliriksə, deməli həmin sözün leksik mənası var. Uşaqlar, bu sözün həm də qramatik mənası var. Deyirik isimdir, hara vətən, təkdədir, ümumidir, konkretdir. Uşaqlar, deməli bu sözün həm leksik, həm qramatik mənası var. Amma uşaqlar, köməkçi nitq hissələrinin yalnız qramatik mənası olur. Onların leksik mənası olmur. Deməli, yalnız qramatik mənası olan sözlər heç bir suala cavab vermirlər. Uşaq yıxıldı, amma ağlamadı. Ağlamadı, nə etdi? Ağlamadı. Kim? Uşaq. Və ya da ki, uşaqlar, gələn elə bunu deyim, yıxıldı, nə etdi, yıxıldı. Kim? Uşaq. Deməli, burada uşaq yıxıldı, ağlamadı. Sözlərinə sual verə bildim. Cümlə üzvü halına gətirdik, yəni cümlə özünü müəyyən elədik. Amma sözünün isə heç bir sualı yoxdur. Heç bir leksik mənası yoxdur. Çünki ona sual verə bilmədim. Deməli, bu söz leksik mənası olmayan, amma qramatik mənası olan sözdür. Deməli, köməkçi nitq hissələrinin ancaq qramatik mənası olur. Qramatik mənasına görə də bağlayıcıdır. Cümlələrdə fərqləndirilmiş sözlərin leksik və qramatik mənalarını izah et. Deməli, uşaqlar, biz burada qara hərflərlə verilən sözlərin leksik və qramatik mənalarını izah edəcəyik. Qıpqırmızı güllər bağçaya yaraşıq verirdi. Komandamızın oyunçuları sarımtıl geyimdə çıxış etdilər. Həyətdə çoxlu uşaq var idi. Babam və mən tez-tez dənizin sahilində dincəlirik. Deməli, uşaqlar, gəlin baxaq. Qıpqırmızı, sözümüz qıpqırmızı. Leksik mənası tünd qırmızı, çox qırmızı deməkdir. Qramatik mənası isə çoxaltma dərəcəli əlamət bildirən sifətdir. Yaza bilərdi ki, necə sualına da cavab verə bilir. Güllər. Leksik mənası nədir? Gül, dipçəkdə və ya torpaqda yetişən bitkidir, çiçəkdir. Qramatik mənası isimdir. Adlı xaldadır, cəmdədir, ümumidir, konkretdir, quruluşsa sadədir. Bağçaya. Leksik mənası. Bağça kiçik bağ, həyət yanı, sahə deməkdir. İsimdir, qramatik mənası. Yönlük haldadır. Baxın, ya, bağçaya. Konkretdir, biz bağçanı görürük. Ümumidir, kiçik hərflə yazılır. Təkdədir, quruluşca düzəltmədir. Bağ sözündən çar şəkilçisi vasitəsilə bağça yaradılır. Uşaqlar, digər sözlərin də
həm leksik mənasını, həm də qrammatik mənasını qeyd etmişəm. Baxın, dincəlirdik. Dincəlmək nədir? İstirahət etməkdir leksik mənası. Qrammatik mənası düzəltmə feildir. Təsdiqdədir. Birinci şəxsin cəmindədir. Yəni, biz dincəlirdik. Cümlədəki sözləri cədvəl üzrə qruplaşdırın. Leksik və qrammatik mənası olan sözlər, yalnız qrammatik mənası olan sözlər. Məsəl üçün, vay vay, vay vay sözünün leksik mənası nədir? Yoxdur. Yəni, nida bildirir. Ona görə də biz deyirik ki, qrammatik mənası nida olmasıdır. Deməli, leksik və qrammatik mənası olan sözlər səhərə, hava, düzəlməz, aydan, sevda, parka, gecikəri, sən, arzu, gedəsən. Yalnız qrammatik mənası olan sözlər isə vay vay, qədər, ki və tərəf, axı, bəlkə, də. Uşaqlar, rekord sözünü necə başa düşürsünüz? Sizcə rekord qırmaq nə deməkdir? Yəni, Guinness-in rekordlar kitabı nə deməkdir sizcə ümumiyyətlə? Yəni, bir şeyi ən yaxşı, ən mükəmməl eləmək deməkdir əslində. Məsələn, deyək ki, bir nəfər yalnız bir dili bilir. Məsəl üçün, və ya da iki dil bilir, Azərbaycan dili, Rus dili və İngilis dili, üç dil bilir. Amma bəzi insanlarda, məsəl üçün, 20-yə yaxın dil bilir. Bu artıq rekord sayılır. Yəni, bir insanın 20-yə yaxın dil bilməsi rekord sayıla bilər. Sizcə rekordlar insanları niyə maraqlandırır? Hər halda ona görə, məsəl üçün, mən özüm üçün deyəm, ona görə maraqlandırır ki, həmin insanın bu şeyi necə bacarmağıdır. Yəni, onda hansı xüsusiyyəti var ki, o həmin işi hamıdan əla edib. Aşağıdakı suallar ətrafında düşünün və fikirlərinizi söyləyin. Sizcə ən uca boy insanın boyu nə qədərdir? Yəni, böyük insanlar təxminən 2 metrə yaxın ola bilər, təxminən. Sizcə ən uca boy insanın boyu nə qədər ola bilər? Məsəl üçün, deyək ki, 3 metr, 4 metr. Hansı heyvan daha sürətlə qaçır? Uşaq, əslində qədər bu sualların cavabını deyə bilərdim. Amma mən düşünürəm ki, siz bu sualların cavablarını özünüz internetdən araşdırsanız, sizin üçün daha maraqlı olar. Rekordlara imza atan rekordlar kitabı. Bu əhvalat 1951-ci ildə baş verib. İrlandiyada Guinness zavodunun əməkdaşı Hugh Beaver bir tanışı ilə ova çıxır. O zamanı onların arasında mübahisə yaranır. Hansı quş daha sürətlə uçur? Mübahisə heç bir nəticə vermir. Çünki bunu dəqiqləşdirmək üçün mötəbər mənbə yox idi. Sonradan Hugh Beaver müşahidə aparır və görür ki, insanlar tez-tez birinciliyi haqqında mübahisəyə qoşulurlar. O qərara gəlir ki, bir sorğu kitabı nəşr etsin. Bu kitabda dünyada baş verən qeyri-adi hadisələr, kəşflər, rekordlar haqqında məlumatları toplasın. Kitabın hazırlanması üçün dünyanın müxtəlif elmi və mədəniyyət mərkəzlərinə, idman klublarına və digər təşkilatlara sorğu məktubları göndərilir. Bu təşkilatlar çox böyük həvəslə müxtəlif sahələrdə rekordlar haqqında dəqiq məlumatlar verirlər. Beləliklə, 1955-ci ildə dünya rekordları haqqında 190 səhifəlik ilk sorğu kitabı işıq üzü görür. Deməli, uşaqlar, baxın, bu kitab 1955-ci ildə nəşr olunan Guinness rekordları kitabının cildidir, üz qabığıdır. Bu isə 2021-ci ildə nəşr olunan Guinness rekordları kitabının üz qabığıdır. Deməli, 1955-ci ildə dünya rekordları haqqında 198 səhifəlik ilk sorğu kitabı işıq üzü görür. Bill Beaver kitaba
Zavodun təsisçisi Arthur Guinness'in adını verir. Kitabın deməli 50.000 nüsxəsi az bir müddətdə satılıb qurtarır. İlk illər rekordlar kitabı yalnız kiçik mətnlərdən rekordlar haqqında məlumatlardan ibarət idi. Sonra da kitaba illüstrasiyalar əlavə olundu, yəni şəkillər əlavə olundu. Rekordlar haqqında məlumatları özündə toplayan kitabın satışı da çox keçmədən rekord nəticələr göstərir. Hazırda Guinness'in Dünya Rekordları kitabı dünyanın 100'dən çox ölkəsində 37 dildə milyon nüsxələrlə çap olunur. Daha bir rekord. Bu kitab dünyanın kitabxanalarında ən çox oğurlanan kitab kimi də məşhurdur. Deməli uşaqlar, bu kitabın ən çox oğurlanan kitab olması da bir rekord olub. Yəni ən çox bu kitab oğurlanıb, başqa bir kitab yox. Guinness'in Dünya Rekordları kitabına düşmək iddiasında olan şəxslər əvvəlcə şirkətin internet saytına müraciət etməlidir. Saytda qaydalarla tanış olmaq və qeydiyyatdan keçmək lazımdır. Namizədin məlumatları 4 həftə ərzində araşdırılır. Sonra o, hansısa sahədə ən yüksək nəticə göstərdiyini nümayiş etdirir. Nümayişdə mütləq Guinness şirkətinin nümayəndəsi iştirak etməlidir. Rekord təsdiq olunarsa, ilkə imza atan şəxsə sertifikat göndərilir. Özündə qeyri-adi bacarığın olduğuna inanan hər kəs Guinness'in rekordlar kitabına düşmək üçün cəhd edə bilər. Uşaqlar, orada biz dedik ki, mötəbər mənbə. Mötəbər mənbə nə deməkdir? Yəni, uşaqlar, inanılan etibarlı mənbə deməkdir. Sorğu kitabı. Sorğu kitabı, yəni uşaqlar, yəni içində suallar olan, verilməli olan sualların yazıldığı kitabdır. İddia etmək. Məsələn, sən iddia edirsən ki, sənin fikrin doğrudur. Yəni, sən öz fikrinin doğruluğunu təsdiq etmək üçün söhbət edirsən, fikir irəli sürürsən. Sertifikat uşaqlar. Uşaqlar, gəlin belə bir şey də deyək, deməli, iddia etmək haqqında. Yəni, haqlı, haqsız bir fikir ətrafında söhbət etmək, öz fikrini başqalarına sübut etməyə çalışmaq. Sertifikat uşaqlar, hər hansı bir xidmət qarşılığında insanlara verilən və ya da hər hansı bir kursda, təlimdə iştirak etmişsənsə, hansısa bir yarışda iştirak etmişsənsə, üzərində sənə təşəkkürünü deməli və ya iştirakını bildirən bir kağızdır. Hər halda siz uşaqlar sınaqlara getmişsinizsə, orada qalib olduğunuz zaman sizə sertifikatlar verilir. Baxın, o sertifikat sizin həmin yarışlarda, bilik yarışlarında iştirakınıza görə verilir. İşıq üzü görmə. İşıq üzü görmə, yəni deməcən, yeni kitabım işıq üzü gördü. Yəni çap olundu, insanlara tanıdıldı, ortaya çıxdı, ortalığa çıxdı mənasında. Namizəd uşaqlar, hər hansı bir vəzifəyə seçilən şəxsdir. Məsəl üçün, deyək ki, sinifdə sinif əlaçısı seçmək lazım olur və ya da sinif nümayəndəsi və ya da ki, bir həftə ərzində sinifi hansı uşaq idarə edəcək deyək məsəl üçün və ya da növbətçi olacaq. İki namizəd qoyulur. Deməli, həmin vəzifəyə iki namizəd qoyulur, o namizədlərdən biri seçilir. Qeydiyyat. Qeydiyyatdan keçmək uşaqlar, özünüz haqqında məlumatları göstərmək deməkdir. Məsəl üçün, siz sınava gedəndə, imtihana başlamadan əvvəl qeydiyyatdan keçirsiniz. Yəni, özünüz haqqında məlumatları yazırsınız. Uşaqlar, təsisçi isə qurucu deməkdir. Deməli, uşaqlar, bu mətndə nədən danışıldı? Qeyri-adi bacarıqları olan, istedadı olan insanların və yaxud da ki, qeyri-adi bitkilər, heyvanlar haqqında məlumat kitabı.
Guinness'in Dünya Rekordları kitabı ile bağlı düzgün fikirleri müəyyən edin. Guinness kitabı üçün rekordlar haqqında məlumat toplayan şəxsin adıdır. Sizcə bu doğrudur yoxsa yanlış? Əlbəttə ki, yanlışdır. Guinness, deməli, gəlin baxaq bir daha. Guinness, Hugh Beaver adlı şəxsin çalışdığı zavodun təsisçisi idi. Yəni, müdürü idi, direktor idi. Və ümumiyyətlə Guinness Rekordlar kitabını hazırlayan şəxsin adı isə Hugh Beaver idi. Deməli, bu yanlış fikirdir. Kitabın ilk nəşri uğurla satıldı. Bəli, doğrudur. Kitab dünyanın 37 ölkəsində nəşr olunur. Bu yanlışdır. Ona görə ki, doğru fikir 100-dən çox ölkəsində 37 dildə nəşr olunur. Olacaqdır doğru fikir. Kitaba müraciət edən hər bir şəxsə sertifikat verilir. Bu yanlışdır. Hər müraciət edənə sertifikat verilmir. Əgər sənin qeyri-adi bacarığın, istedadın varsa, bunu sübut edirsənsə, o zaman sertifikat verilir. Mətində hansı suala cavab yoxdur? Rekordlar kitabının yaradılması ideyası kimə məxsusdur? Bunun cavabı var. Hugh Beaver. Bu kitab hansı rekordlara imza atıb? Bu kitabın, bu sualın cavabı var. Bu kitabın özü də ən çox uğurlanan kitab olaraq rekorda imza atıb. Guinness'in dünya rekordlarına hansı Azərbaycanlılar düşüb və mətində bu sualın cavabı yoxdur. Mətindən seçilmiş cümləni oxuyun. Bu cümlələrdə hansı ifadə məcazi mənada işlənmişdir? Fikrinizi əsaslandırın. Burada deyir ki, beləliklə 1955-ci ildə dünya rekordları haqqında 190 səhifəlik ilk sorğu kitabı Işıq Üzü görür. Burada əlbəttə ki, Işıq Üzü görmək məcazi mənalıdır. Fikrinizi necə əsaslandıra bilərsiniz uşaqla? Deyə bilərik ki, sorğu kitabı Işıq Üzü görür. Burada görmək insana məxsus bir xüsusiyyətdir. Cansız əşyanın nəsə görməsi mümkün deyil. Işıq üzü ifadəsi də məcazi mənadır. Məcazi mənadadır. Çünki işığın üzü olmur. Ümumilikdə biz baxın, buradan yəni sona kimi məcazi mənalı götürürük. Bunlardan biri sorğu kitabı sayılmır. İzahlı lüğət, hekayələr toplusu və ensiklopediya. Uşaqlar, biz izahlı lüğətdən və ensiklopediyadan lazım olan məlumatları əldə edirik. Ona görə də onlar sorğu kitabı hesab olunur. Lakin hekayələr toplusundan məlumat almırıq. Yalnız mütaliə üçün hekayələr oxuyuruq. Amma biz izahlı lüğət və ensiklopediyadan isə məlumatlar toplamaq üçün istifadə edirik. Ona görə də sorğu kitabı sayılmayan hekayələr toplusudur. Mötəbər mənbə ifadəsini izah edin. Mötəbər uşaqlar o deməkdir ki, inanılan, etibar edilən deməkdir. Mənbə sözünün mənası isə hər hansı məlumatın götürüldüyü yer. Yəni, etibarlı bir mənbə yox idi. Mötəbər sözünün mənası inanılan, etibarlı, etibar edilən, mənbə isə hər hansı məlumatın götürüldüyü yer. Sizcə nəyə görə Guinness'in Dünya Rekordları kitabı hər il nəşr olunur? Uşaqlar, ona görə ki, rekordlar tez-tez dəyişir, yenilənir. Ona görə də kitab hər il yeni rekordları dərc etdirərək nəşr olunur. Mətində altından xətt çəkilmiş cümlədən hansı nəticəyə gəlmək olar? Gəlin, əvvəlcə cümləyə geri qayıdaq. Deməli, burada deyək ki, kitabın hazırlanması üçün dünyanın müxtəlif elmi və mədəniyyət mərkəzlərinə, idman klublarına və digər təşkilatlarına sorğu məktubları göndərilir. Deyir, biz bu deməli, cümlədən hansı nəticəyə gələ bilərik?
Deməli, cümlənin məzmunundan aydın olur ki, sorğu kitabında həyatın bütün sahələrinə aid məlumatlar öz əksini tapacaq. Nə deyir? Yəni, ayrı-ayrı peşə ilə, sənətlə məşğul olan sahələrə, qurumlara məktub göndərilir, onlardan məlumat toplayırlar. Və bu da nəyə göstərir? Bu kitabda müxtəlif, həyatımızın müxtəlif sahələrinə aid məlumatların öz əksini tapdığını. Cümlələrin mətindəki hansı abzaslara aid olduğunu müəyyən edin. Kitabın ilk nəşri hazır olduqdan sonra bir həftədə 10 min nüsxə satıldı. Uşaqlar, kitabın satılması ilə bağlı olan məlumat neçənci abzasdaydı? Səhv etməmdə 4-cü abzasdaydı. Aha, deməli, birinci cümlə 4-cü abzasa aid. Görürsünüz, burada satışından danışılır. Deməli, buraya yazırıq. 4, yəni 4-cü abzasa aiddir. Rekordçu olmağa iddia edən şəxsin cəhdi qane edici olmasa, ona bu haqda məktub göndərilir. Deməli, bu cümlə isə səhv etməmsə 6-cı abzasa aid olmalıdır. Deməli, baxın, nə deyir? Deyir ki, namizədlərin məlumatları araşdırılır. Əgər, deməli, o Guinness Rekordlar kitabına girməyə haqq qazanıbsa, ona sertifikat göndərilir. Əgər qəbul olunmayıbsa onun müraciəti, bu zaman ona məktub göndərilir. Göndərilə bilər. Bu isə 6-cı abzasa aiddir. Özünə inam, əzmkarlıq hər bir insanın məqsədinə çatdıra bilər. Bu isə 7-ci abzasa aiddir. Nə deyir? Özündə qeyri-adi bacarığın olduğuna inanan hər kəs Guinness-in rekordlar kitabına düşmək üçün cəhd edə bilər. Deməli, bu 7-ci abzasa aiddir. Hugh Beaver inanırdı ki, belə bir kitab hər kəs faydalana biləcək. Bu isə ikinci abzasa aiddir. Gəlin qayıdaq bir daha baxaq ora. Burada nə deyir? Deyir ki, müşahidə aparır və görür ki, tez-tez birincilik haqqında mübahisəyə qoşulur insanlar və o da belə bir qərara gəlir ki, bu haqda sorğu kitabı nəşr etsin ki, bu kitabda qeyri-adi hadisələr, kəşflər haqqında məlumat toplanılsın. Və bu da nəyə aiddir? İnanırdı ki, insanlar, yəni hər kəs bu kitabdan faydalana biləcək.